Salam hörmətli izləyicilər. Mən Səmədli Ehtiram, tarix coğrafiya üzrə abituriyent və MİQ təlimçisi. Artıq abituriyentlər üçün yeni qruplarımıza qeydiyyat başlayıb. Yeni qruplarımız həftənin 2, 5, 7-ci günü həm tarix, həm coğrafiya üzrə 90 dəqiqə olmaqla dərs tədris olunacaq. Yeni qruplarımıza qoşulmaq üçün 10 noyabra kimi qeydiyyatdan keçə bilərsiniz və qruplarımız yeni açılacaq. Bütün dərslər sıfırdan tədrisə başlanılacaq. Buyurub müraciət etmək üçün aşağıdakı nömrələrə yaza bilərsiniz və yazaraq 10 noyabra kimi qeydiyyatdan keçə bilərsiniz. Hər qrupumuzda 10 nəfərdən artıq tələbə qəbul olunmur. 10 nəfər hər qrupda maksimum tələbə olacaq və ünvanımız da İnşaatçılar metrosuna yaxın ərazidə Kontakt Home mağazalar şəbəkəsinin arxa hissəsində yerləşir. Buyurub müraciət edə bilərsiniz.